Anar, bir suallarımız var. Tez cavab verək. Çünki eyni suallarda biz sizin ömürcün yoldaşınız və bizim dostumuz, sənətçimiz Zeynfira xanımı vermişik. Alqışlayırıq, salamlayırıq. Alqışlayırıq, o da burada qonağımız olub. Nədən də İsmail düşür suallarının cavabları? Tez cavab verək. İlk tanışdığınız harada olub? İlk tanışdığımız 2003-cü ildə olub. Harada? Nərimanovda. Nərimanovda? Nərimanovda. Aha. Nə vaxt ailə qurmuşsunuz? Mayın 14-də. May 14. Sevdiyi rəng? Sənin sevdiyi rəng? Mənim sevdiyim rəng, ax. Ax, tamam. Sevdiyin film? Serial sevərəm, amma film də sevərəm. Təhminə və Zaur'u daha çox sevirəm. Təhminə və Zaur, tamam. Dalaşanda kim qalib gəlir? Özüm. Amma Şəhzələ bu cavabı görmüşdü məncə. İdmançı olmasaydın, hansı səhətin sahibi olardın ana? Taksi şoför olardım. Taksi şoför. Arzuya bax, sevgili. Evdə səni nə əsəbləşdirir ən çox, anar? Səni evdə ən çox əsəbləşdirir nədir? Qaynanam. Nə oldu ən çox? Zeynfirə xanıma sonuncu dəfə nə hədiyə almışsınız? Ən son hədiyəniz nə olub? Ən son hədiyə nə olub? Ad gündə olub, siyon. Nə idi hədiyə, deyə bilərsiniz? Saat. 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 Aha. Tamam. Səncə, hansı halda Zeynfirə xanım evliliyə son qoya bilər də, İraqa? Yəni, nə ola bilər ki, evliliyə? Heç nə. Heç nə. Telefonun, İnstagram və Facebookun parolarını Zeynfirə xanım bilir. Xeyr. Bilmir. Bir də ki, sırağa gün harada olmuşsan? Sırağa gün harada olmuşam? İşdə olmuşam, sırağa gün işdə. İşdə olmuşsan? Bəli. Facebookun var ana? Facebookun yox diyor. Yox diyor. Var bu zavuda aktiv diyorum. Var aktiv diyorum, nəsə. Və dostlar, cavabları aldıq. Gəlin görək Zeynfirə xanım nə cavab verib, görək nə qədər üstbəli düşürlər, yəni. Bir-birini daha yaxın tanıyırlar. Baxaq. Nərimanovda, Çapayevdə mən ayaqqabı almağa gedirdim. Bacımla orada tanış olmuşuq. 14 May 2005-ci il. Qara, çünki çox vaxt qara giyinir. Sevdiyi film bir neçə filmi baxır əslində, amma hər cəyə, son vaxtlar hər cəyə baxır. Buğalar biraz çılğın olur, davakar olur. Amma anarın təbiətində təbii ki var, o çılğınlıq da var, davakardır bu arada deyim. Amma yenə də qalib mənim. Polis yaraşdırardım. Ona məxsus olan əşyalar tapmadığı halda əsəbləşir. Yeməyi gec olduğu halda əsəbləşir. Soğuzun suyu çox olanda. Gözəl saat hədiyə eləmişdi, qol saatı və evə uyğun bir əşya, qəşəng bir saat. Bahalı. Əgər təbii ki, məni dəyişərsə, məndən başqa bir insanla sevərsə, əgər kimisə həqiqətən də ürəkdən sevərsə, mən o zaman münasibətimi bitirərəm. İnstagramını bilirdim, telefon parolunu da bilirdim, amma Facebook-u yoxdur. İnstagramda da son vaxtlar bilmirəm, amma mənim ürəyim istəsə təbii ki, bilərəm. Səhər durdu, ümumiyyətlə bir dostu ilə görüşdü, sonra maşınla problem vardı, maşınla bağlı getdi, ondan sonra işinə getdi, saat 11-də işdən çıxdı. İşdən çıxandan da sonra bir saat dostlarla zaman keçirdi, evə gəldi. Zeynfirə xanım, salamlayırız sizlə. Sabahınız xoş. Buyur, Qora xanım. Diagnoz qoyaq. Aha. Diagnoz olar qoyaq. Buyurun, buyurun. Egoist. Yəni, dostlar, üstbəyə düşən egoist ananın cavabları. Nərimanovda tanış olmuş, düzdür. Mayın onda da düz tapdı. Ağ, amma qara geyinirsəmiş, xəbərin yoxdur. Ya, rəng sevdiyim rəngi dedi. Ağı sevirəm, onu qara geyinir. Hə, geyimdə qara geyinir. Ağı sevirəm, amma qara geyinir. Belə şey yoxdur. Hər cəyə baxırsan ki, biz də baxırıq. Sonra nə idi? Dalaşında kim qarib gəlir? Anar demişdim mən. Amma əksin dedi Zeynfirə xanım. Polisi yaraşdırır Zeynfirə xanım, ən asıl. Qaynana da yandırdı özünə ana. Bu qaynana əslində suala cavab edir, bu dərd idi. Yəni, həmin dərd yaşanlar. Dərd yaşanlar. Dağlar, oy, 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 yollar. Mən öpürəm qaynanamı burdan.
Öpürəm sizi Arzu xala. Yəni arvaddan qorxma yəni, belə olur. Belə. Mən qorxuram. Ayazım, biz səni hamımız öpürük. Mən beləyəm. Mən qorxuram qaynanamdan. Sonra kimin səsi var? Mən baş əyirəm qaynanam qarşısında. Və saat düz tapdı. Demək ki, yemək gedikəndə əslində əsəbəşlənmiş. Əşyalar tapa bilməyəndə. Yemək tapıram ki, və xəyanəti bağışlamaz. Xəyanəti bağışlamaz təbii ki. İnstagramı deyə bildim, son vaxtda da bilmirəm. Anlar, nə baş verib son vaxtda da? Neynəmsən? Parolu dəyişmirsən? Mənim İnstagram səhifəmdə belə bir şey vardı. Mənim indi oram, onu mən evə bilməyən adəti yoxdur onun. Yəni idmanla bağlı, mənə çox adam da yaza da bilər. Xanımlar da yəni. Hə, yox, mütləq. Bu normal bir şey. Niyə? Yəni ola bilsin otobus anası sənə mesaj yazır ki, balam, mənim qollarım ağrı, nə edə bilərəm? Belə mesajlar gələ bilər də sənə. Gələ bilər insan, balam da yaza bilər. Aşkım da yazan var. Didəm, didəm, sənsiz nərələrə gidəm oy.